Birleşmiş Ştatların Federal Təhqiqatlar Bürosu sabit prezident Donald Trump'ın evində axtarış aparıb. Bu barədə Trump özü məlumat verib. Bu elan edilməmiş axtarış üçün heç bir zərrət yox idi deyə keçmiş prezident bildirib. Bununla belə o axtarışın hansı səbəblə keçirildiyi barədə məlumat verməsə də, axtarışın bəzi detalları məlum olub. Yerli mətbuatın yazdığına görə bir müddət əvvəl Amerika Birləşmiş Ştatlarının Milli Arxivi Trump'ın vəzifədən gedərkən özü ilə apardığı 15 qutu sənədi geri verməyi tələb etmişdi. Bunların arasında tam məxfi sənədlər, xəritə və Şimali Koreyaya dair qovluqlar yer alırdı. 1978-ci ildə qəbul edilmiş qanuna görə prezidentin səlahiyyət müddəti başa çatdıqda bütün sənədləri saxlamaq üçün arxivə verməlidir. Milli Arxiv Trump'ın sənədləri götürməsi faktına görə məhkəməyə müraciət edib.